Dua Allah Taala'ya yalvarmak, onu anlamaq, xədic etməkdir. Dua Allah Taala'dan yardım istəmək və ona ehtiyacımı bildirməkdir. Dua ən böyük ibadət və ən güvərlı bir niyazdır. Dua nun qiymətini bilməliyik. Dua ümidsizlərin ümid qaynağıdır. Dua qəlbi bolması üçün bütün günahlardan təvbe etməliyik. Duadan əvvəl bir səbəb qazanmalıyıq. Duanı ciddi görəklə etməliyik. Duanı namaz kılarkən üzü kibləyə dönüb dil ilə etməliyik. Dua edərkən ağız təmiz vəfak olmalıyıq. Dua edərkən əllərimizi üzəyə qım da açıq tutmalıyıq. Dua üçün çox azan vaxtı, gecə yarısından sonra, ərefə günləri, cümə günləri Bayram gecələri, Ramazan ayı, Quran oxunduqdan sonra, namazdan sonra kimsə siz yerdə yağmur vaxtı dərəcə bayının ilk gecəsi gəlmə vurur. Ən çox ata-ananın evladına, salih övladın valdeylərinə, Quran əhlinin, mərzumun dovası, orucdu olanın xeyridir. Yaxşı bu görənin. Hacıların şampaya düşənin, ömrünü başma itayət edən qadını. Və atəz dəqət başda doğuşu qadını. Ən əsası odur ki, edilən bütün doğalar sib gürəştən vətənin qəsdidir. Allah Taala bütün möminlərə bətkə qarşarlığız, dualarını qəbul etsin. Amin.